Respublikaçı Alternativ Partiyasının sədri İlqar Məmmədovun prezident administrasiyasının siyasi partiyalarla və qanunvericilik hakimiyyət ilə əlaqələr şöbəsinin müdürü Ədalət Vəliyev ilə növbəti görüş keçirilib. Baku FM-in məlumatına görə bu barədə partiyanın rəsmi Facebook səhifəsində bildirilib. Qeyd olunub ki, Ədalət Vəliyev partiyanın qeydiyyatı münasibəti ilə prezident İlham Əliyevin təbrikini İlqar Məmmədova çatdırıb. Təbriklərə görə təşəkkürünü bildirən real sədri siyasi partiyaların qeydiyyatındakı son aylarda baş verən əhəmiyyətli dəyişikliyin müsbət yenilik olduğunu vurğulayıb. Ədalət Vəli bildirib ki, siyasi partiyalarla əlaqələr sahəsində Prezident Administrasiyasının hazırladığı yeni təşəbbüslərin yaxın aylarda ölkədə siyasi münasibətlərin yeni mərhələyə keçməsində rolu olacaq. Söhbət zamanı ölkənin siyasi gündəminə aid problemli məsələlər, o cümlədən Vəfan Ağı və Tofiq Yaqubli ilə bağlı qərarlar nümunəsində məhkəmələrin insan haqlarının qorunmasında yeri haqqında ətraflı fikir mübadiləsi aparılıb.